إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدًا عبده ورسوله اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته الله سبحانه وتعالى öz mübarək kitabında buyurur İnnə əkramakum indallahi ətqakum Sizin Allah yanında ən hörmətliniz yəni dəyəri çox olan qiymətliniz ondan daha çox qorxanınızdır. Yəni daha çox təqvalı olanınızdır. Və bu ayə Əzəmətli ayə və həmçinin hədis, Əbu Hüreyra hədisində Əbu Hüreyra deyir ki, qilə li rasulilləh. Allahın rəsuluna deyildi ki, mən əkramun nəs. İnsanların içərisində ən hörmətlisi kimdir? Ən dəyərli insan, dedi ki, ətqahum, ən çox təqvalı olanıdır. Deməli, ayə və hədis, əziz qardaşlar, görsədir, Və dəlalət edir ki, Allah yanında məqamı yüksək olmaq üçün, hörmətli olmaq üçün pul lazım deyil, var dövlət. Və ya şan şöhrət lazım deyil, və ya güclü olmağın lazım deyil sənin. Necə bəzi insanlar elə bilirlər ki, Allah yanında yaxşı olmaq üçün, hörmətli olmaq üçün nəsə gücün olmalıdır. Və ya Kimsə olmalısan, yox. Allah subhanahu və tealə açıq aydın deyir öz ayəsində ki, təqvalı olandır. Və bizim qiymətimiz, bizim dəyərimiz Allah yanında təqvamıza görədir. Və təqva, əziz qardaşlar, təqvanın ən gözəl tərifi, yığcam tərifi, yəni insan özü ilə, Rəbbinin əzabı arasında maniyə götürməsidir, sədd götürməsidir. Nə deməkdir? Təqvalı olmaq, yəni insan özü ilə Rəbbinin əzabı arasında maniyə götürməsidir. O da əməllərdir. Yəni, əmrləri edib qadağan olunan şeylərdən çəkinməkdir. Sən əmrləri edib, Qadağan olunan şeylərdən çəkinsən, əzab toxunar sənə? Yox. Deməli, təqvadır. Bu təqvadır. Sən özün ilə Allahın əzabı arasında bir şey götürmüsən və o şey sənə əzabın gəlməsinə mani olur. Çatmır sənə əzab. O qoymur sənə gəlib çatmağa. Nədir o? Təqva. Nədir o? Allahın əmrlərini yerinə yetirib qadağan etdiyi şeylərdən çəkinməkdir. Allahdan qorxmaqdır. Təqva Allahdan qorxmaqdır. İbn-i Teymiyyə rahimahullah buyurur ki, Aslu kulli xeyrin fid dunya vəl əxirə əl-xovfu min Allah. Bu dünyada və ahirətdə bütün xeyrin əsli Allahdan qorxmaqdır. Və bu çox mühümdür. Vallahi, xovf min Allah Allahdan qorxmaq məqamı yüksək məqamlardandır və həmçinin imanın rükunudur. İnsanın Allah qorxusu olmasa, imanı düzələ bilmir. İmanın rükunudur və ən böyük məqamlardan hesab edilir. Allahdan qorxmaq. Allah təbarəkə və tealə öz kitabında özündən qorxanları mədh edir, tərifləyir. Buyurur ki, İnnəl-ləzinəhum Min xaşyəti Rabbihim müşfiqun. O kəslər ki, Rəbbinin qorxusundan əsirlər. Allah tərifləyir. O kəslər ki, Rəbbinin qorxusundan əsir.
Qorxu Allahdan qorxmaq ibadətdir. Sən Allahdan qorxaraq ona ibadət edirsən. Dəlil nədir ki, ibadətdir? Dəlil odur ki, Allah tərifləyib öz kitabında ona görə. Qorxu əhlini tərifləyib ki, onlar əsirlər Allahın qorxusundan. Allah təbaraka və təalə cənnəti müjdəliyib özündən qorxanlar üçün. Və limən xafə məqamə rabbihi cənnətən. Rəbbinin huzurunda dayanacağı gündən qorxanlar üçün iki cənnət var. Allah subhanahu və təalə digər ayədə deyir ki, Fələ təxafuhum və xafuni in kuntum müminin. Onlardan qorxmayın, möminsinizsə məndən qorxun deyir. Deməli, qorxu ibadətdir. Qorxu Allahdan qorxmalıyıq hamımız. Allah subhanahu və ta'ala ayələrin birində buyurur, İnnəmə zəlikumu şeytanu yuxavvifu əvliyəəhu fələ təxafuhum və xafuni in kuntum müminin. O şeytan sizi öz övliyaları ilə, dostları ilə qorxudur, deyir. Şeytan sizi öz dostları ilə, övliyaları ilə qorxudur. Buyurur ki, fələ təxafuhum, onlardan qorxmayın, və xafuni in kuntum müminin, möminsinizsə məndən qorxun. Şeyxul İslam, Əbul Əbbas, Əhməd ibn Əbdülhəlim, İbn Teymiyyə rahimahullah deyir ki, bu ayə dəlalət edir ki, insan heç kimdən qorxmamalıdır. Nə şeytanın dostlarından, nə də insanlardan. Nə şeytanın dostlarından, nə də insanlardan qorxmamalısan. Allah təbaraka və təala buyurur, fələ təxşavun nəs, vaxşavun, insanlardan qorxmayın, məndən qorxun. Digər bir ayədə, fələ təxşavuhum, vaxşavni, onlardan qorxmayın, məndən qorxun. Başqa bir ayədə, və lə yəxafunə ləvmətə ləim, onlar heç kimin qınağından qorxmurlar. Tərifləyir hamısı Allah təbaraka və təala kişiləri, bizdən qabaq olan möminləri belə mədh edir ki, onlar qorxmurlar, deyir. Onlar təqvalıdırlar. Və lə yəxafunə ləvmətə ləim. Hətta heç kimin xırda belə, qınağından belə qorxmurlar. Və bu qorxmaq, əziz qardaşlar, təqvalı olmaq deyəndə elm tələbəsinin özünə elm əhli deyən daha layiqdir ki, təqvalı olsun. Elə deyil, elə deyil. Özünə elm əhli deyən, bu sifət onda daha güclü olmalıdır. Yəni, sən heç kimdən qorxmamalısan. Yəni, heç kim, aramızda heç birimiz qorxmamalıyıq insanlardan, Allahdan başqasından. Lakin elm əhli, özünə talib-u elm deyən və ya mən elm əhliyəm deyən, daha da layiqdir ki, başqasından qorxmasın. Lakin görürsən, çox təəssüflər olsun. Bəzi özünə elm tələbəsi deyənlər qorxur. Nədən qorxur? Haqqı deməkdən qorxur. Nədən qorxur? Kimlərinsə yanında, kimlərinsə gözündə məqamım, şənim aşağı düşər. Kimlərinsə qınağından qorxub, haqqı deyə bilmir. Vallahi, belə insanlar var həyatda. Deyirlər ki, ayıb olar bizə. Ayıb olar. Yəni, filan kəsin yanında nə deyərlər bizə? Və s. bu kimi şeylər, qınaq. Yəni, insan gərək qınaqdan qorxmasın, elm tələbəsi heç qorxmasın. Və bu, elm əhlində olan naqisliklərdəndir. Allah subhanahu və teala deyir, fələ təxşavuhum vaxşavni, fələ təxşavun nəs vaxşavun. İnsanlardan qorxmayın, məndən qorxun. Və bu, təqva mühümdir. Allah subhanahu və teala buyurur, Əlləzinə yubəlliğunə risalətilləhi lə yaxşavnəhu və lə yaxşavnəhu. O kəslər ki, Allahın risalətini təbliğ edir və ondan qorxur. Və lə yaxşavnə əhədən illallah. Allahdan başqa heç kimdən qorxmurlar. Kimlər? O kəslər ki, Allahın risalətini təbliğ edir. İnsan, ona görə alimlər deyirlər ki, elm tələbəsinin sifətləri, xüsusiyyətləri çoxdur. Onlardan biri də kişilikdir. Rücul edirlər buna, vallahi. Bu cür də deyirlər, kişilik. Yəni, sən kimdənsə qorxub və ya kiminsə yanında yaxşı pis olmağından qorxub,
haqqı deməyə sənə mane olmamalıdır. Nə deyərlər mənə, belə şey olmamalıdır. İnsan gərək kişi olsun. Talib ol, elm xüsusən. Aydındır, elm tələbəsinin sifətlərindəndir. Nə deyərlər, necə baxarlar, maraqlı deyil sənə. Allahın yanında, Allahın gözündə. Bəs qorxmursanmı ki, Allah necə baxar? Allahın yanında necə olarsan? Yəni, bu daha qorxuludur. Kimisə yanında yaxşı pis olmaqdan, qorxmaqdansa. Və İbn Teymiyyə rahimehullah, yəni bunların hamısını biləndən sonra təqva mühümdür. Allahdan qorxmaq, təqvalı olmaq İbn Teymiyyə, İbn Qeyyim rahimehullah, İbn Qeyyim, Şəmsuddin, Muhammed ibn Abu Bakr öz Mədaricü Salikin kitabında deyir ki, eşitdim ki, Şeyxül İslam İbn Teymiyyə belə dedi. Əl-xavful məhmud mə həcəzəkə ən məhərimilləh. Tərifə layiq qorxu, yəni məhmud, təriflənən qorxu, səni Allahın haram etdiklərindən saxlayan qorxudur. Nə dedim? Təriflənən qorxu, yəni bu qorxu olmalıdır, yəni bu yaxşı qorxudur, bu təriflənir. Hansı qorxudur o? O qorxu ki, səni Allahın haram etdiklərindən saxlayır. Yəni, sən gedə bilmirsən harama. Nəyin var? Qorxun var, gedə bilmirsən, saxlayır. Bax, bu qorxu tərifə layiqdir. Bu qorxu tərifə layiqdir. Ona görə, alimlər deyirlər ki, Əl-xofu yənqasimu ilə sələsəti əqsəm. Qorxu üç qismə bölünür. Əzbərliyin bunu. Və izah edirəm, əzbərliyin. Yətdə saxlayın. Kimsə yazırsa daha yaxşıdır. Qorxu üç qismə bölünür. Birinci, məşru olan qorxu. İkinci, məmnu olan qorxu. Üçüncü, mübah olan qorxu. Və indi izah edəcəm. Məşru olan qorxu, yəni Allahın dediyi qorxu. Bu olmalıdır. Yəni şəriətin tələb etdiyi qorxu. Və bu qorxu Allahdan qorxmaqdır. Hansı ki, biraz qabaq yuxarıda qeyd etdim, Allahdan qorxmaq. Və bu Allahın deydiyi qorxudur. İnsan Rəbbindən qorxmalıdır. Allah təbarəkə və təalənin elə sifətləri var ki, onlar tələb edir ki, biz qorxaq ondan. O intiqam alandır, şiddətli intiqam alandır. Onun əzabı şiddətlidir. Allah subhanəhu və təalə cəbbardır. Əzizdir, qaviyyundur, mütəkəbbirdir. İstədiyi vaxtı istədiyinə əzab verə bilir və heç kim mane ola bilmir. Allahın intiqamı şiddətlidir. Və bu tələb edir ki, biz qorxaq ondan, Allahdan qorxaq. Və bu qorxunun ən böyük səbəbi cəlb edən onun haqqında olan elmdir. Yəni, nə qədər ki, Allah haqqında elmin güclənəcək, bu tərəfdən qorxun artacaq. İnnəmə, yaxşəllahə min ibadihi əl-uləmə. Həqiqətən Allahdan alim bəndələri, bilənlər, tanıyanlar çox qorxar, deyir. Allah subhanəhu və tealə deyir. İbn Məsud radiyallahu anhu deyir ki, kəfə bi xaşiyyətilləhi ilmən. Kəfə bi xaşiyyətilləhi ilmən. Allahdan qorxmaq üçün bəs edər ki, elmin var. Yəni, elmli olmağın, kim barədə elm? Allah barəsində elmin olmağın, vallahi artdıqca burdan qorxun artacaq. Zəiflədikcə Allahdan qorxun da zəifləyəcək. Və bu birinci Allah məşhuru olan qorxudur. Və Allaha qorxunun içərisinə daxildir onun əzabından qorxmaq. Biri gəlib sənə deyə bilər ki, Allahdan qorxursan, qorxursan. Əzabından niyə qorxursan? Deyirsən ki, Allahdan qorxmağa aiddir bu məsələ. Allah təala buyurur, İnnə fī zəlikə lə əyətən limən xafə əzəbəl əxirə. Bu şeylərdə ahirət əzabından qorxanlar üçün ibrətlər vardır. Allah deyir, ahirət əzabından qorxanlar üçün. Elə deyil. Deməli, Allahın əzabından qorxmaq Allaha qorxuya aiddir. Allahdan qorxmağa aiddir. Həmçini Allahdan qorxmağa aiddir əməllərin qəbul olunmamasından qorxmaq. Nə vaxtsa insan aramızdan subhanallah fikirləşmişik, birdən əməllər qəbul olmaz. Halbuki bu Allahdan qorxmağa aiddir. وَالَّذِينَ يُؤْتُونَ مَا آتَوْا وَقُلُوبُهُمْ وَجِلَ أَنَّهُمْ إِلَى رَبِّهِمْ رَاجِعُونَ O kəslər yerinə yetirilməli olan əməlləri edir.
lakin qəlbləri qorxu içindədir. Ayşə rədiyallahu anhə soruşur ki, ya Rasulallah, bunlar o kəslərdir ki, içki içir, haram edir, zina edir və s. oğurluq edir. Deyir, ya deyir, ey Sıddiqin qızı deyir, onlar deyil deyir. Allahın Rəsulu bu ayəni təfsir edir. Kimlərdir onlar? Yəni, yerinə yetirilməli olan əməlləri edir. Lakin qorxur. Niyə qorxursan ki, da edirsən də sən? Allahın Rəsulu deyir ki, yox, ey Sıddiqin qızı, onlar o kəslərdir ki, namaz qılır, oruç tutur, sədəqə verir, yəni ibadət edirlər, lakin qəbul olunmamasından qorxurlar. Ayəni kim təfsir etdi? Muhammed aleyhissalatu vesselam. Deməli, əməllərin qəbul olunmamasından qorxmaq Allahdan qorxmağa aiddir. Həmçinin Allahdan qorxmağa aiddir gələcəkdə günaha düşməkdə qorxmaqdan. Gələcəkdə günaha düşməyə qorxmaqdan qorxmalısan sən. Və bu Allahdan qorxuya aiddir. Dəlil. Yəni, biri gəlib sənə deyə bilər ki, mən gələcəkdə, mən hal-hazırda günah eləmirəm. Və arxeynəm özümə, günah eləməyəcəm. Olar olmaz, olmaz vallahi. Nə arxeyn? Gələcəkdə, yəni sən sabahları günaha düşməyindən qorxmalısan, birdən düşərəm. İbrahim aleyhissələm deyir ki, və cünubni, və bəniyyə, ən nə'budəl asnəm, ey Rəbbim, məni və övladımı bütlərə ibadət etməkdən qoru. Nə vaxt gələcəkdə? İbrahim qorxur. Aleyhissaləm, Xəlilullah. Nədən qorxur? Gələcəkdə birdən bu, Allahın dostu, Xəlilullah və ya övladı Allahdan başqasına ibadət edə. Yəni, gələcəkdə günaha düşməkdən qorxmalısan, ən çox da günahların içərisində şirkə düşməkdən qorxmalısan. Elə də elə deyir, qardaşlar. Lakin bəzilər çox təəssüflər olsun, öyünür. Yəni, mən hidayət olmuşam, tövhid əhliyəm, mən hara? Gələcəkdə şirkə düşmək hara? Yo, yo. Alimlər deyirlər ki, tövhidə ləkədir. Nə? Gələcəkdə günaha düşməyə qorxmamaq. Tövhidə ləkədir. Və tövhidin tamamındandır ki, gələcəkdə günaha düşməkdən qorxasan. Tamamındandır bu. Və ən dəhşətlisi də şirkdir. Bundan gərək qorxasan, heç vaxtı əmin olmayasan. Çünki niyə? Vallahi, qardaşlar, günahlar içərisində ən böyüyü və hansı ki, Allah Taala ona vəd verib, söz verib ki, bağışlamayacaq və hansı ki, o günahdan gedən Allahın qarşısına nicat tapmayacaq, o şirkdir. Allah Subhanahu və Teala buyurur Peyğəmbər sallallahu aleyhi və səlləmə وَلَقَدْ اُوحِيَ اِلَيْكَ وَإِلَى الَّذِينَ مِنْ قَبْلِكَ لَئِنْ أَشْرَكْتَ لَيَحْبَطَنَّ عَمَلُكَ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ Biz sənə, kimə? Muhammədə və səndən qabaqçılara hamısına vəhiy etdik ki, əgər şərik qoşsan, bütün əməllərin puç olacaq. Yəni, heç Muhammədə də güzəşt yoxdur. Hamısına deyir. اِنَّ اللَّهَ لَا يَغْفِرُ اَنْ يُشْرَكَ بِهِ Allah Taala özünə şərik qoşanları bağışlamır. Əbədən, vallahi, heç vaxt. Və yəğfiru mə dunə dəlik limən yəşə. Ondan başqa olan günahları isə istədiyinə bağışlayır. İnnəhu mən yüşrik billəh fəqad harramallahu aleyhil cənnə və məvahun nar və məlid zaliminə min ənsar. Həqiqətən kim şərik qoşarsa onun sığınacağı, onun düşəcəyi yer oddur. Allah Taala ona cənnəti haram etmişdi və onun düşəcəyi yer oddur və zalimların heç bir köməkçisi olmaz. Və bu, hansı qorxudur? Məşru olan qorxu, yəni Allahın dediyi qorxu. Və bu qorxu, bu məqamda bir məsələni qeyd edim. Məşru qorxu, qorxu sayılmayacaq, bu qorxunun yanında rəca, ümid olmasa. Diqqətlə qulaq asın. Məşru olan qorxu, hansı ki səhərdən danışıram, bu qorxu, o vaxt qorxu, düzgün qorxu, səhih qorxu olur ki, bu qorxunun yanında rəca da var. Yəni, qorxuya ümid qarışıb. Yəni, ümidlə bir yerdə qorxudur. Yəni, tək qorxu deyil. Yəni, tək Allahdan qorxma yox, vallahi fayda yoxdur.
Yoxdur fayda. Alimlər deyirlər ki, bütün icma ediblər ki, qorxunun yanında rəca olmalıdır, qarışmalıdır. Bunu biləndən sonra bu icmadır. Lakin biri soruşa bilər ki, mən hardan bilim ki, mənim qorxuma ümid qatışıb yoxsa yox? Sual. Yəni, hamımız qorxuruq. Və bu yandan da bildik ki, rəca da olmalıdır, qarışmalıdır. Lakin soruşa bilərsən ki, mən hardan bilim ki, mənim qəlbimdə olan qorxuya rəca qarışıb yoxsa yox? Rəca yəni ümid. Cavab budur ki, fərz eləsək ki, təsəvvür edək ki, sənə deyirlər ki, ha, səmadan bir səs gəlir. Misal üçün, hamı cənnətə girəcək, hamı girəcək cənnət, hamı girəcək cənnətə səndən başqa. Və sən qorxmalısan ki, o sən olasan. Və səs gəlsə ki, hamı girəcək cəhənnəmə bir nəfərdən başqa. Ümid etməlisən ki, o sənsən. Aydındır? Yəni, bu hal olsa səndə, deməli səndə qorxu da var, deməli səndə ümid də var. Vadih? Aydındır? Yaxşı. Bildik ki, bu qorxunun yanında ümid olmalıdır. Lakin alimlər bu məqamda bəhs ediblər. İnsanın qəlbində qorxu daha çox təşkil etməlidir, yoxsa ümid? İkisi də olmalıdır, aydındır, bunu danışdıq. Lakin hansı daha çox üstünlük təşkil etməlidir? Qorxu, yoxsa ümid? İkisi də var. Bu məsələdə alimlər bəhs ediblər. Bir qrup alimlər deyiblər ki, daima qorxu çox olmalıdır. Qorxu daima bir ət çox olmalıdır. Bir qrup alimlər deyiblər ki, ümid, rəca, həmişə bir ət çox olmalıdır. Bir qrup alimlər deyiblər ki, əgər cavansansa, sənin ümidin daha çox olmalıdır. Yox, yaşlısansa, yəni qocalmısansa, səndə qorxu daha çox olmalıdır. Bu, alimlərin rəyləridir. Və bir qrup alimlər deyiblər ki, itaət vaxtı sənin ümidin daha çox olmalıdır. Elə ki, itaət eləmirsən, ibadət. Ümidin daha çox olmalıdır. Asili vaxtı sənin qorxun daha çox olmalıdır. Və bir... Neçə oldu? Əhsən, 4. Bir qrup alimlər də deyiblər ki, 5-ci qrup alimlər deyiblər ki, İnsanda bu ikisi eyni olmalıdır. Bir hal istisnadır. Xəstələnsən və hiss eləsən ki, ömrünün axırına yaxınlaşmısan. Burada deyib, ümid daha çox olmalıdır, deyib. 6-cı qrup alimlər deyiblər ki, yadda saxlayın. Kim deyər, bu 5-dən hansı səhiydir? Bu təqsimatlardan. Hə, şeyx. Yəni, ikisi eyni olmalıdır. Xəstələnəndə ömrünün axırına yaxınlaşmağı hiss eləsən, ümidin çox olmalıdır. Bu görüşdür alimlər, 5 dənə görüş. Hə, zaur, hanı zaur? Əmin, sən denə, şeyx. 5 dənə hansı daha haqlıdır? Ümid çox olmalıdır. Qorxu çox olmalıdır. Ümid, yaşdaşanda qorxu çox olmalıdır. Yaxşı, şeyxlər ixtilaf elədilər, yaxşı. Dayıb. Buna bir dəlil var, İxtilaf elədiniz, ixtilaf elədiniz, yaxşı. 6-cı görüş, alimlər deyiblər ki, və bu görüş haqqa daha yaxındır və səhidi şək yoxdur. Daima, daima qorxu ilə ümid bir yerdə olmalıdır. Biri digərini üstələməməlidir. Mutarrif İbn Abdullah rahimahullah deyir ki, möminin qorxusu ilə ümidi tərəziyə qoyusa, biri digərini üstələməz deyir. Eynidir. Dəlil. Dəlil. Yəni, biri soruşa bilər ki, Rəşad qardaşı, 5 dənə, bu da 6-cı. Nədir buna dəlil? Dəlil, Peyğəmbər aleyhissalatu vəssələm. Səhabələrinin birinin yanına daxil olur, ölüm anında olur. Yataqda. Yəni, axır vaxtlarını yaşayır. Deyir ki, soruşur ki, onunla, necədir sənin halın? Hansı vəziyyətdəsən? Deyir ki, vallahi, ya Rasulallah, inni arcullaha və inni əxafu zunubi. Ey Allah Rasulü, həm ümid edirəm Allaha, həm də günahlarıma görə qorxuram, deyir. Bu zaman Allahın Rəsulu aleyhissalatu vəssələm deyir ki, hər bir mömində, bu məqamda, bu anda, hansı mömində, bu qəlbində bu iki şey cəm olarsa, Allah ona ümid etdiyini verər və qorxduğu şeydən əmin edər. Hə?
Dəlildir, il yox. Dəlildir, şək yoxdur. Allah subhanahu ve teala möminləri tərif edir. Və yərcuna rəhmətəhu və yəxafuna əzəbə. Vəsf edir. Onlar Allahın rəhmətinə ümid edib, əzabından qorxurlar. İkisi də bir yerdə dayıb. Hə, aydın oldu? Və bu, məşru olan qorxudur. İkincisi, yəni məşru olan qorxu ilə bağlı olan məsələlər idi. Vallahi vacibdir. Bunları öyrənin. Bunları öyrənin, hətta naqisli qüsura varmayasan. İkinci, vaxtımız var. Bezdirmirəm. Dayıb. Məmnu olan qorxu, qadağan olan qorxu. Yəni, bu qorxu olmaz. Bu qorxu, birinci icazəli qorxuydu, məşru. İkinci məmnu, yəni qadağan olan qorxudur. Bunun özü iki qismə bölünür. Şirk qorxusu, Allah qorxusun, ikinci asili olan qorxu. Yəni qadağan olan qorxu, yəni qasimu ilə qismeyin. Birinci şirk. Nədir bunun tərifi? Dabit deyirlər buna, bunun dabiti, qaydası. Yəni mən hardan bilim ki, yəni qorxu, şirk olan qorxu hansıdır, hardan bilim? Cavab. Bunun dabiti odur ki, əgər sən Allahdan başqasına etiqad etsən ki, Allahdan başqası heç bir zahir səbəb olmadan sənə zərər verə bilər, qorxsan ondan, bu şirk olan qorxudur. Nə dedim? Heç kim başa düşmədi, hə? Allahdan qeyrisindən qorxsan. Qorxsan ki, əgər o qeyrisi, Allahdan başqası zahir səbəb olmadan sənə zərər toxundura bilər. O zaman qorxsan, bu şirkə düşürsən. Zahir səbəb olmadan qorxan. Yəni, burada illə budur. Yəni, burada bu həll eləyir. Hə, Xalid? Zahir səbəb olmadan. Ha, bu şirkdir. Bu qorxu şirkdir. Yatmıyor heç kim. Bu qorxu şirki, zahir səbəb, yəni. Kimdənsə qorxursa, Allahdan başqası kim olur olsun? Allahdan başqasından qorxsan, zahir səbəb. Məsələn, qorxursan ki, kimsə sənin qəlbinə baxa bilər. Nə zahir səbəb var? Mən danışmışam içimdə olanı. Danışmamışam, bir səbəb verməmişəm sənə. Və ya misal üçün qorxursan ki, kimsə mənim övladım olmağına kimsə mani olar. Yəni, o maneçilik törədə bilər. Və ya misal üçün yağış yağır, sevinirsən. Qorxursan ki, filan kəs yağışı saxlaya bilər. Yəni, o hanı zahir səbəb? Yağışı saxlamaq üçün. Və ya misal üçün gedirsən, qorxursan ki, filan kəs oturub burada, el eləyər ki, göydən başıma daş düşər ölərsən. Daş düşmək üçün götürüb atmalıdır. Bu zahir səbəbdir, atdı. Zahir səbəb olmadan, yəni heç bir şey yoxdur. Heç bir şey, zahir səbəb. Oturub, qorxursan ki, zahir səbəb olmadan bu Allahdan başqası nəsə eləyər sənə. Hansı ki, onu Allahdan başqası heç mi elə bilmir? Aydındır? Yəni, bunun əlində deyil bu. Bunun əlində deyil. Yəni, yağışı saxlamaq kimin əlindədir? Heç kimin əlində deyil. Allahın əlindədir. Yəni, qorxsan ki, kimsə sənə yağışı dayandırmaqla və ya misal üçün qorxursan ki, filan kəs birdən mənim qəlbimə baxar, orada olanları bilər. Subhanallah, bu kimin əlindədir bu? Heç kimin. Qorxsan bundan, filan kəs bilə-bilər, artıq sən filan kəsdən qorxursan və bu qorxu şirk olan qorxudur. Bu qorxu yalnız belə Allahdan qorxmalısan, lakin Allahdan qorxmayıb, başqasından qorxduğun üçün düşürsən şirkə. Zahir səbəb olmadan, aydın oldu? Əhsən. İcazəli olmayan qorxunun ikinci növü asili olan qorxudur. Bu şirk deyil. Lakin belə qorxu asili idi, günahdır. Nədir bunun dabiti, bunun nizamı? Qaydası, tərifi. Tərifi odur ki, o qorxu ki, səni, əzbərliyin, o qorxu ki, səni Allahın əmirlərini icra etməkdən saxlayır, bu asilidir. Asilidir bu, subhanallah. Məsələn, yaxşılığa əmr edib pisliyidən çəkindirmə. Allahın əmri də əmri deyil, əmridir. Sən gedib dəvət eləmirsə, qorxursan ki, sənə ad verərlər. Bu hansıdır? Asili idi, bu şirk deyil.
Yəni bu səni, bu qorxu, məsələn deyirsən qorxursan ki, sənə cürbəcür adlar verərlər. Deyərlər vahabidir. Dəvət eləmirsən. Bu qorxdursan, yəni sən qorxub eləmədin. Elə deyil, elə deyil. Lakin bu qorxu günahdır, asilidir, şirk deyil. Deməli, tərif. Allahın əmrlərini yerinə yetirib, haram etdiyi şeylərdən çəkinməyə mane olan qorxu, işinə görə qorxu. Belə qorxanlar müxtəlifdir, valla. Bəzi işinə görə qorxur, əmr eləyən, bəzi falan. Bunlar hamısı Allahın əmrlərini yerinə yetirib, haramlardan çəkinmək üçün mane olan qorxu, asili olan qorxudur. Və bu günahdır. Və bu, alimlər deyib, bunu qayda kimi əzbərləyin və gözümüzün önündə saxlayın. İnsanın qəlbində nə qədər Allah qorxusu çox olarsa, artarsa, bir o qədər digərlərindən qorxu çıxar, azalar. Aydın oldu? Vallahi elədir. Allahdan çox, nə qədər çox qorxsan, heç kimdən qorxmayacaqsan. Qəlbində Allahdan qorxu az olsa, başqalarından da qorxacaqsan, haradasa. Şeyxul İslam İbn-i Teymiyyə buyurur ki, Allahdan qorxanın qəlbində xəstəlik var ki, qorxur. Xəstəlik var, ona görə qorxur. İmam Əhmədə deyirlər ki, ey filan, ya Əhməd, ya Əbə Əbdəllah, filan kəsdən qorxuram deyir. Nəsiyyət elə mənə, neyniyim? Nə deyir ona görə, subhanallah? Deyir ki, Allahdan qorxsaydın, qorxmazdın ondan deyir. Subhanallah. Yəni, bu səhih olsaydı qəlbində, o olmayacaqdı səndə. Deməli, bu zəhifdir deyə qorxursan sən. Aydın olur. Əzbəliyim bunu. Yenə təkrar edirəm. Nə qədər ki, Allah qəlbində Allah qorxusu artacaq, çox olacaq, bir o qədər başqasından qorxu azalıb yox olacaq. Nə qədər ki, qəlbində Allah sevgisi artacaq, çox olacaq, bir o qədər qəlbində başqalarına sevgi olmayacaq. Başqasını sevməyəcəksən. Sevəcəksən, Allaha görə, müstəqil yox. Müstəqil, Allahdan başqasını sevmək olmaz. Belə bir adam yoxdur ki, müstəqil sevilsin, yoxdur. Aydındır və bu, məmnu olan qorxudur və iki qismini də qeyd etdim və belə hesab edirəm ki, aydın oldu. Üçüncüsü, mübah olan qorxu. Mübah olan qorxu, yəni, bu icazəlidir. Yəni, problem yoxdur. Yəni, belə qorxsan, yəni, heç bir problem yoxdur. Mübah, yəni, nə lehivədir, nə lehivə, nə günah yazılır sənə. Nə də ki, qorxduva görə, yəni, heç bir halda günah da yazılmır savabda. Yəni, mübah qorxudur. Məsələn, insan canavardan qorxur. Adam var ki, əqrəbdən qorxur. Adam var ki, məsələn, şirdən. Bu, təbii qorxudur. Mübah olan qorxudur bu. Bu problemdir, şirkdir, asilidir. Ya, bu mübahdır. Aydındır. Ona görə qorxunun növlərini bilin. Və bu xulasətu əl-qavul demək istədiyim oydu ki, Allahdan qorxmaq haqqında idi. Və belə hesab edirəm ki, izah edə bildim. Allah subhanahu və təala istəyirəm ki, dinləyənlər və baxanlar üçün faydalı etsin. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammed. Mövzu ilə əlaqəli, dərslə bağlı, kimin nəsə sualı varsa soruşsun, hətta heç kimə heç nə qaranlıq qalmasın. Zülümətdən qorxu. Hə? Zülümətdən qorxu.